Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox asan hazırlanan, ətsiz, ləzzətli, doyumlu kotletlərin hazırlanma qaydasını sizinlə paylaşıram. Çox ləzzətli kotletləri alınıb. İndi keçək hazırlanma qaydasına. Kotlet üçün qarabaşağı götürüb, duzlu suda pişirmişəm. Qalıb tam soyuyub. 2 ədəd orta boy kartofu, onu da duzlu suda qaynatmışam. Bir baş soğan, bir ədəd yer kökü lazım olacaq. İndi keçək hazırlanmasına. Soğanı uzun soğ şəkildə kəsirəm. Xırda-xırda doğruyuram. Yer kökün sürtkəcim xırda gözümdən keçirdirəm. Əvvəlcə soğanı qovururam. Tavaya yağ qoymuşam. Soğanı bura əlavə edirəm. Soğanlar qızılı rəngi olandan sonra yer kökünü əlavə edirəm. Yer kökünü də soğanla bir yerdə biraz qovurub ocaqdan götürürəm. Pişirdiyim kartofları kartof əzənlə yaxşı-yaxşı əzirəm. Pişirdiyim qarabaşağı belə bir qaba boşaldıram. Əzilmiş kartofu əlavə edirəm. Qızartdığım yer kökü soğanı əlavə edirəm. Duz səpirəm. Qara istiyod. Hamısını əlimlə yaxşı-yaxşı qarışdırıram. Hazırladığım qarışımdan götürürəm. Əlimdə yumru kotletlər hazırlayıram. Siz istənilən şəkildə hazırlaya bilərsiniz. Uzun soğuk. Hazırladığım kotletləri duru yağ tökdüyüm tavaya düzürəm. Qızardıram kotletlərin hər iki yüzünü. Çox yaxşı qızardıb. Hamısını eyni qaydada ocaqdan götürürəm. Kotletlərim bişdi, hazır oldu. Çox ləzzətli kotletlər alınıb. Dadı da çox ləzzətlidir. Yumuşaq, dadlı. Siz de hazırlayın. Hazırlayıb yiyən herkese önceden nuş olsun deyirəm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmağı ve kanalımıza abone olmayı unutmayın.